Müntəzir gərək qəlbi rabitə qursun imam zamanı ilə. Müntəzirin vəzifəsi, onu gözləyənin vəzifəsi budur ki, özünü ona hazırlasın. Müntəzirin vəzifəsi budur ki, günah eləməsin. Əgər bir kəs günəşin intizarındadırsa, gecənin qaranlığına gərək dözsün. İndi qaranlıqdır. Amma əgər günəş istəyirsə, gərək bu qaranlığa dözsün. Səhər günəş çıxacaq. Ay, görüm onu, hardasan, bir dəfə özü mənə göstər. Bu şeyləri çox məşğul olmuyor. Bunlar vaxt aparan şeylərdir, bunlar məşğul eləyən şeylərdir. Bir də ayılırsan ki, həqiqətdən uzaqlaşmışsan. Ağa, səni görüm, ağa, səni görüm deyə-deyə bir də ayılırsan ki, neçə illi yolu düz yetmirsən sən. Müntəzir. Əsas budur ki, qəlbi rabitən olsun. Görməsən də, görsən də, bu məsələ deyil ki. Fərəz duasını çox oxu. Nə qədər bacarsa çox oxu. Namazdan sonra oxu, namazın qunutunda oxu.